Değirdin baharda görüşerdik biz. Bahar geldi gitti, sen gelmez oldun. Taşlara mı değdi sındı elimiz. O her muğama, her şöbəyə uyğun qəzəllər tapar, buradakı ərəb-fars sözlərinin mənasını soruşub öyrənər və onları düzgün oxuyardı. Akademik Vasif Məmmədəliyevin xalq artisti Məmməd Baxır Bağırzadı haqda dediyi bu fikir unudulmaz müğənninin təkcə sənətə sevgisini yox, həm də peşəkarlığını göstərən sadə nümunələrdən biridir. Məmməd Baxır Bağırzadə 1950-ci ildə Bakının Nardaran kəndində dünyaya gəlib. 1979-cu ildə Asif Zeynallı adına Musiqi Texnikumunun Muğam şöbəsində xalq artisti Əlbaba Məmmədovun sinifində dərs alıb. Daha sonralar Azərbaycan Dövlət İncəsənət İnstitutunu bitirib. Onun yaradıcılıq dövrü sənətin çiçəkləndiyi vaxta təsadüf edirdi. Həmin dövrdə Rübəbə Muradova, Şövkət Ələkbərova, Zeynəb Xanlarova kimi müğənnilər parlayırdı. Məmməd Baxır Bağırzadə adətən öz mahnılarını oxusa da, klasik, müasir bəstəkar və şairlərin yaradıcılığına da tez-tez üz tuturdu. Onu televiziyaya gətirən və yaradıcılığında xüsusi rol oynayan şəxs bəstəkar Ələkbər Tağıyev olub. Ələkbər müəllim ona bayağı mahnılarda uzaq durmağı, mənalı şeirə bəslənən bəstəkar mahnıları, klasik şairlərin qəzəllərinə müraciət etməyi məsləhət görərdi. Məmməd Baxır ustadına hörmət əlaməti olaraq hər konsertini məhz Ələkbər Tağıyevin bəstələdiyi Azərbaycan Oğluyan mahnısı ilə açardı. Onun Darxıram, Axşamlar, Səməni Nazlı Gəlin, Xatirələr, Kimlərə Qaldı Dünya kimi mahnıları daim dinlənən və müraciət edilən əsərlərdəndir. Məmməd Baxır Bağırzadə xalq arasında çox sevilirdi. Deyilənə görə, onu toya çağırmaqdan ötürü günlərlə evinin yanında qalanlar da olurdu. Sənətçinin həyat yoldaşı 44 yaşında xərçəng xəstəliyindən vəfat edib. O, hər dəfə həyat yoldaşından danışanda gözləri dolardı. Sanki o da həyat yoldaşından sonra dünyadan tez köçəcəyini hiss etmişdi. Buna görə də övladlarını tez evləndirmişdi. Maraqlıdır ki, o qardaşına heç 60 yaşına çatmayacam deyirdi. Bir gün sevilən sənətkar yuxusunda görüb ki, bir səs ona Məmməd Baxır, oktyabrın 30-da öləcəksən, deyir. Qəribədir ki, Məmməd Baxır Bağırzad elə həmin yuxunun 5-ci ilinin tamamında, 2005-ci ilin 30 oktyabrında vəfat etdi. Oğlu Rahim həyatında iki böyük, çətin anın olduğunu deyir. Birinci dəfə anam əlləri əlimdə dünyadan köçdü. Dözdüm, çünki atam var idi. İkinci dəfə isə lap ağır idi. Öz əlimlə atamın apatını söndürməliydi. Məmməd Baxır Bağırzadənin dəfn mərasimi də çox izdihamlı keçmişdi. O, öz vəsiyyəti ilə Nardaran qəbristanlığında anasının ayaqları altında dəfn olundu. İllər onun kimlərə qaldı dünya sualına bu cavabı verdi. Dünya sənəti ilə ölməzlik qazanan sənətkarlara qalır. Onlardan biri də Məmməd Baxır Bağırzadədir. Yeah.